fevralın 6-sı səhər saatlarında qardaş ölkə Türkiyədə baş vermiş zəlzələ nəticəsində həyatını itirən vətəndaşlar Türkiyənin Azərbaycandakı səfirliyinin qarşısında matəmin rəmzi olan qərənfillərlə yad edilir. Türkiyədə baş verən faciəni, dərdi birlikdə çəkdiyimiz ifadə eləmək üçün bura yığılmışıq. Bu bizim dərdimizdir. Biz bir ürəkdə iki can, Türkiyə, Azərbaycan deyib bura gəlmişik. Və biz də xalq olaraq nə eləyə bilərik? İndi bir diplomatlarla görüşüb müzakirə eləyəcəyik. İmkanlarımız daxilində, imkanlarımızın hətta üstündə kömək eləyəcəyik. Türkiyənin yanındayıq. Türkiyənin dərdi dərdimizdir, sevinci sevincimizdir. Biz gedib xidmətimizi göstərmək istəyirik. Heç bir yemək də qızdırıb yaralının ağzına verə bilməyəcəyik. Onasa da gücümüz çatar yəni. Çox böyük məmnunluqla hazırıq. Ölənlərimizə Allah rəhmət eləsin, yaralarımıza Allah şəfa versin, yerin altında qalanları tezliklə çıxartmağa Allah güc qüvvət versin. Var olsun iki dövlət, eyni adlı, eyni niyyət. Hər ikisi Cumhuriyyət, Azərbaycan, Türkiyə. Biz hər zaman Türkiyə xalqının yanındayıq. Necə ki onlar bizim yanımızda olublar hər bir zaman, həm 44 günlük müharibədə, həm bundan əvvəlki dövrdə. Biz də hər zaman onlara dəstəyik. Bir daha baş verən zəlzələ nəticəsində həlak olanlara Allahdan rəhmət diləyirik və bildirmək istəyirik ki, biz hər zaman türk qardaşlarımızın yanındayıq.